Angelika Pirojnası. Angelika John. Ölü isə dirilər. Allah haqqı möhtəşəm. Ay yox, yaman gündədir. Gənclərə yol verin. Hop! Ha, dağıldı. Yo, açma, açma. Açmayayım. Səbrin oldu, qadasını alaram sən. Örgənlisə örgən. Deyirsiz, əvvəlin axırı yadımdan çıxır. Sonra özüm eləyim. Oğuruyuram. Məcburuq yəni bunu belə eləməyə. Mən səhvimə bildim. Biz dalaşırıq. Elmira xanım məni hədələyir. Mayalı xəmirə əl vurma. Səni öldürəcəm. Görürsən? Ay Allah, özü kimi bir oğul verginə Fəridə. Allah. Ay bəbər. Bütün bunlar bu bazar saat 13:30-da ATV-də. Baş sponsor Final Yağları, xüsusi sponsor Favelli, sponsorlar Aura, Final Tomat Pastası və Depavit D3 vitamini.